Salam dostlar. Yine maşın bazarında çekilişdeyim. Xahiş edirik videonu axıra qədər izləyin. Elə izləyicilərimiz var ki, olan maşının haqqında soruşurlar. Ancaq həmin maşın çəkilibdir. Bu videoda olur. Yenə də soruşurlar olan maşın haqqında, xahiş edirəm ki, sona qədər izləyin. Olmayan maşın olarsa yazarsınız növbət çəkilişlərimizin həmin maşının haqqında da çəkilir. Çox sağ olun izlədiyiniz üçün, təşəkkürlər. Aleyküm, salam aleyküm. Kia'nın hakkında məlumat verin. Kia'nın hansı modeldi? Kia Sportage 2009 DS-Kraska maşındır. Heç bir problem de yok. Qiyməti neçədir? 18.500. Bu hakkında məlumat verdi. Bunun neyi var, neyi yoktu, özellikleri? 4 motor, 2 motordur. DS-Kraska'da heç bir problem yok. Maşına cavab deyir. Yox, kondisioner işləyir mi, şüşə silənlər necə? Hər şey işləyir. Avtomat sistemlə işləyirlər mi onlar? Bəli, hər şey işləyir, avtomat qarovka. Yox, eləsin demiyorum. Yağış ayında avtomatik şüşəni silir, qaranlıq şüşəndə işıqlar yanır. Bəli, bəli. Heç problem istəyir maşın. Benzin motorudan? Bəli. Oldu, çox sağ ol, bazar olsun. Sağ ol. Real aldı, zəng vurub sizin arad eləsən, endirim eləyəsiniz. Bəli. Sağ olun. Sağ ol. Ən birinci kətdə bununla gəlin gətiriblər. Zəngşal kəndə. Ən birinci elə ki, bax, maşın gəlir kəndə. Bax, bax, top kimidir. Bax, ona bax. Hansı kənddə gətiriblər? Ağdamın Zəngşal kəndində. Çox gözəl maşındır. Yəni ucuz, pisat bazarda. Elə belə 1500 deyirik. Buna nə versən, verərsən. Satsın deyirəm. Elə bax, satışı odur. Bax, bazar maşındır. İstən bax. Quzu yığ, istən dana yığ, istən... Real alacaq, bir qiyməti kamera çəkir, götürə çəkir. 1400. Davinus alaram, gedərsin. Davinus alarsın. Tengi bax, suorta var. Hər şey var. Baxın. Hər şey. Divinin, qarakasın səsi. Yox, motor, qarakas, süper, amma divinə səs var. Yalla, yalla. Mənim maşımda divinə səs. 80 şədir. Hələt yəkis motor olur. Bəh, bəh, hər şey var, dənəksdən. Maşın bu deyə, bax, elə bilən ki... Soğurtan kazım verirlər, kompüterdə. Hə, bilmək. Bəs, kemri baxışan ha? Kompüterdə, kompüterdə var. Allah haqqıma da kazım. Orada vururlar, eh? Rusya verirlər axı. Yox, vermirlər. Davuş yox. Hemen öbür maşın. Vermirlər də, qabaqda verirlər. Mən eləmişəm o günləri. Hə, vermirlər. Çək vermirlər, deyək. Qay maşın alıb gəlmək. Teksmon su var. Deyək, ev orada yoxladı. Hərəkətdə verirdilər, 1450 manat. Seyid, elə deyəsən, kimsi maşını sata bilməsə, sizi gətirir, gəlin seyirirdi, gedək satın. Hə, hə, Allah sizə də dəyməsin. Çox sağ ol ki, cəmaatı işıqlandırırsa. Yox, indi efirdən baxanlar elə biləcəkdir ki, alverçi, səhər bazar buradasınız. Yox, qardaş, alverçi deyirəm, deyilmə? Mən də deyirəm, deyirəm bu yanı. Olur, gətirir ki, olay, olar, olar. Olur, gətirir ki, yanı sən seyirsən də xeyir duasını verir, alanın da, satanın da. Bircə dənə arzum var ki, qardaş, bütün yəni, pazarın mailə gəlir ki, arzusu olar ki, gün o gün olsun, bax o rayonlarımız alınsın, Şuşada, Ağdamda, Kəlbəcərdə, Laçında, o alınan rayonlarda, bax belə bazar olsun. Allah sizə dəyməsin, Allah sizə də qorusun. Amin, çox sağ olun. Allah köməyinizdə olsun. Salam qardaş. Salam öyle şey öyle. 06'ın hakkında zahmet olmasa məlumat verirdi sizden. 06'ın hakkında motoru 89, 2-2-6. Yine 89 bu. Ay sağ ol, bəli, bəli. Qiyməti neçədir? 2-6. 2600 manat. Bəli, bəli, bəli. Hazırda maşınlarda nə problemlər var? Üstəl, hamısı öz qaydasında alıcı zəhətçi. Yağı, benzini yaxşı işlətdirmək. Keşək, normal. Motoru yığmaq ehtiyac deyil ki? Xeyr, xeyr, salamaq deyil ki. Difer karovkada? Hamısı öz qaydasında verir. Xadavoyda problem? Xeyr, xeyr, heç bir şey. Endirimi necə? Endirimi də 2-5. 2500. 2500 manat üçün qiymət. Bəli, bəli. İndi biz sizin nömrəni götürüb YouTube-dakı videomuzun açıqlama bölməsində yazarıq. İstənilən şəxs sizi narahat eləyə bilər. Oldu, bazar olsun. Oldu, sağ ol, sağ ol, qardaş. Salam, mələküm edir. Zəhmət olmasa, 011-iniz haqqında məlumat verin də. 011-imizin 82-dir, 2600-ə deyirik. Motor, karovka, difer hamıza səz vəziyyətdədir. Bir dənə problemi yoxdur. Bazar çox yaxşıdır. Bazar çox yaxşıdır. Bu YouTube vəziyyəsində də yazırlar ki, jugli belə, jugli elə.
Yəni İnamarkadansa Jiguli yaxşıdır. Yazırlar Jiguli leş, nə bilim Jiguli belə elə. Yəni Jigulilər leşdə. Jigulilər İnamarkadansa Jiguli yaxşıdır. Nəyə görə İnamarkadansa Jiguli seçmək lazımdır? Jiguli sərfəlidir çünki. İnamarkadan sonra Jiguli sərfəlidir. Zapçasının baha olmasıdırmı yoxsa? Həm zapçasının baha olması, həm benzinə az işlətməyi, həm yük vurmağa. İndirimi nə qədərdir? İndirim elə 100 manat. 100 manat indirim eləyə bilərsiniz. Alan adam bunu aparıb nə qədər xərc çəkəcək? Heç nə. 1 qəpik 4 təzə təkərdir qarşınızdadır hamısı. Saz vəziyyətdə. Heç bir problem yox. Çox sağ ol, təşəkkür edirik. Sağ ol. Aleyküm əleyküm, bazar olsun. Salam biləşim, bəli, salam. Sizin 06'nın diğer 06'lardan nə fərqləndir, nə cəhətdir? Başqa 06'dan fərqi yoxdur. O da 06'dır, səbə da 06'dır. Amma o şey sazlığı saz ola bilər. İşdəydi. İli neçədir maşınız? Rəngi ağdı, üzü yaya sərin olacaq. İli 90'ın. Hazırda nə problemləri var? Hazırda problem ancaq elə alan sürmək, sürmək problemdir. Problem yoxdur. Qiyməti neçədir? 3,5. İndirimi var mı? Olar. Səliqəli adama olar biraz. YouTube vasitəsində sizi izləyir. Zəng eləyə bilərlərmi sizin ömrənizə? 100%. Oldu, çox sağ olun. Dostlar, yenə bir Renault-un yanındayıq. Yəni efirə düşmək istəmir. Zəhmət olmasa Renault-un hansı modeldir? Renault Megane-dır. İli neçədir? Renault Megane 2009. Qiyməti neçədir? 15 milyon. Yəni bu maşının nə özəllikləri var? Kondisioneri. Mexanik atıcı. Kondisioneri. Avtomatik işıq yandırma var. Qaranlıq. Şüşə siləni necə? Avtomatik işıq. Yəni datçıq sistemlərin hamısı var. Alan adam bunun nəyinə şikayət edə bilər? Zapçasları necədir? Ehtiyat hissələr var mı? Qiymətləri çox var mı yoxsa? Yox, razı. Çox sağ olun. Aleyküm qardaş, bazar olsun, xeyirli olsun. Neçə bazardır maşını çıxarırsınız bazara? Birinci bazardır qardaş. Nivanızın ili neçədir? 2013. Qiyməti neçədir? 11 minə deyirəm. Neçə aydır ildir sizdədir maşın? Azərsa 7-8 ay. Bunun yəni içərisində qoyulan xərcin hamısını siz çəkmişsiniz, yoxsa hazır almışsınız? Biraz mən çəkmişəm, biraz məndən qabaq çəkir. Bu səs sistemidir, ondan sonra işıqların yanmasıdır. Hə, onlar bahalı bir şeydir yəqin ki, bəli, bildiyim gibi. Maşına 6000 xərç qoydum. 6000 əlavə xərç qoydum alandan sonra. Pərdələrin takılması. Hə, hamısı. Son qiymət neçədir? Yəni sizin real alıcı neçəyinə... olsa, hə. Real alıcı olsa razılaşardır. Yəni nömrəni də üstünə verəcək. Bahalı nömrə. YouTube kanalımız vasitəsilə sizin nömrəyə zəng vurub sizinlə rahat eləyə bilərlər. Buyur, şundan gördüm. Çox sağ olun, bazar olsun. Sağ olun. Salam əleyküm qardaş. Əleyküm. Xeyirli olsun. Sağ olun. 06-nız haqqında məlumat verin də, neçə ildir sizdədir? 7 aydır məndədir. Hansı rayonu gətirmişsiniz? Ağzıbəli rayonu. Özünüz üçün almışdınız? Bəli, bəli. Yoxsa alveri ilə məşğulsunuz? Yox, özüm üçün almışdım. Neçənci il maşındır? 98. Qiyməti neçədir? 4,7. 4700 manat. Real alıcı sizə zəng eləyib, narahat eləsə, onu endirim eləyəsiniz. Bəli, endirim olur. Hazırda maşınınızda nə problem var? Motorunda, korobkasında, xadavoy sistemində? Heç bir problem yox. Yəni aldı, apardı, heç birində səs filan gələsi deyil. Deyil. Perlomot rəngdir. Bəli, bəli. Öz zavod rəngidir bu, yoxsa sonradan dəyişdirir? Yox, öz zavod rəngidir. Xeyirli olsun. Sağ olun. Salam əleyküm əmi. Salam əleyküm. Xeyirli olsun. Sağ olun. 015-iniz haqqında zəhmət olmasa məlumat verin də. 015 2
2012-ci ilin buraxılışıdır. Təmiz maşındır, zavod krastadır. Dəyişəni yoxdur. Qiymət də 9400. Yəni 9000? 9400 manat. 9400 manat. Alan olsa razılaşar. Hazırda nəsə problemi var? Heç bir şeyə problem yoxdur. Problem odur ki, yəsi benzin tökətdirir. Sizi YouTube vasitəsində izləyib, zəng eləyib, narahat edə bilərlər. Eləsinlər. Olar. Oldu, çox sağ olun. Sağ olun, buyurun. Salam əleyküm. 31-iniz haqqında məlumat verin də zəhmət olmasa. 2008-in 31-idir. 2008-in? 2008-in 31-105, 2-4 motor, kondisioner, Euro salon. Qiyməti 9000. 9000 manat? Bəli. Hazırda maşında nə problem var? Heç bir problem yox. Benzinlə işləyir yoxsa qazla işləyir? Benzinlə. Qaz qoyulubdumu yoxsa qoydurmaq? Qoymaq olarmı? Olar, bəlkə də olmaz. Benzin çoxmu işlədir? 8 litr. 800 litr yaxşıdır, normaldır. Hə, 108. Hansı rayondan da gətirmişsiniz əmi? Şəki rayonu. Neçə bazarda çıxardırsınız? Bir bazar. Sizi YouTube vasitəsilə izləyən izləyicilər zəng eləsə narahat olmazsınız? Xeyr. Çox sağ olun, təşəkkür edirəm. Salam əleyküm. Salam əleyküm. Bazar olsun. Sağ olun. Zəhmət olmasa 99 haqqında məlumat verin də. İli neçədir? İli 99-undur. Radnoy maşındır. Özünüz də baxırsınız. Qiymət də 5-dir. 5000 manat. Bəli. Maşında karobkada, diferdə, hansındasa heç bunlardan olsa difer olmur da qabaq çəkir. Bəli, bəli. Heç bir problem yoxdur. Çəkin maşındır, bəli. Real alıcı zəng eləyib sizi narahat eləsə endirim eləyə bilərsiniz ona. Nə qədər endirim eləyə bilərsiniz? Yəni endirim 100 manat keçərəm, tavsiyə. Bazar olsun, xeyirli olsun. Sağ ol. Hansı rayondan gətirmişdin? Tətər. Tətər, çox sağ ol. Sağ ol. Salam əleyküm, bazar olsun. Salam əleyküm, sağ ol. 09 haqqında məlumat verin də. İli 91-dir. Bütün işləri gördürmüşəm. Karovkadır, motor da əladır. Qiyməti 3500 manat. Neçə bazardır çıxarırsınız? Bir bazar. Hansı rayondan gətirmişsiniz? Şəki rayonundan. Əgər sizi YouTube vasitəsilə görsə izləyicilərimiz sizin maşın haqqında maraqlanmaq istəsə, zəng vursa, narahat olmazsınız ki? Xeyr, xoşdur. Çox sağ olun. Nömrənizi götürüb açıqlama bölməsində yazarıq. Olar. İstəyən şəxs sizinlə əlaqə saxlaya bilər. Oldu, çox sağ olun. Oldu, çox sağ olun. Salam əleyküm, qardaş. Əleyküm, əsalam. Bu Mercedes-iniz haqqında məlumat verərdiniz də zəhmət deyilsə. 94-cü ildir, 2-2 motor benzin. Alver maşındır yoxsa öz maşınız? Öz maşın. Neçə ildir sizlərdir? İl deyil. 5-6 aydır. Görürsən nə xəbərim yoxdur. Bəs satmaq məqsədiniz nədir? Bu alanı dəyişmək istəyirsiniz. Bahalı maşın almaq istəyirsiniz. Lap gözəl. Məndə deyil, məndə deyil. Maşınızın motoru, karobkası nəyində problemi var? Problemsiz maşındır. Avtomat karobkadır. Motorun gücü nədir? 2-2 motor. Real alıcı sizi zəng eləyib narahat eləsə, ona nə qədər indirim eləyəsiniz? Maşının son qiyməti 8.5-dir. 8500. Çox gözəl. Bazar olsun. Allah xeyir versin. Sağ olun. Sağ olun. Əleyküm. 07-iniz haqqında məlumat verin. Valla 2010-dur. 2010-dur. 6800-ə deyil. İki yerində də qısa praskası var. Neçə ildir mi, aydır mı sizlərdir? Nə vaxtdan sizlər? 1-2 ay olar. Yəni bu işin alveri ilə məşğulsuz? Bəli. Əgər izləyicilər sizi zəng eləyib narahat eləsə, indirimi nə qədər olar? Nasib eləyərik. Yəni indirim var da? Var, var. Əsas odur ki, sizə zəng eləsinlər, danışsınlar. Bəli, bəli. Sizdə həmişə 07 maşın olur, yoxsa fərqli olur? Yox, elə fərqli olur. Hazırda maşında nəsə problem var başqa? Yox, heç bir problem yox. İnjektor sistemi ilə işləyir? Heç bir problem yox. Çox güzel. Olur, bazar olsun. 10. Geçer 6800. Olur, güzel.